Artıq gələn həftədən etibarən qeyri-qanuni daşımalara qarşı çox ciddi tədbirlər həyata keçiriləcək. Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi eyni zamanda Dövlət Yol Polisi ilə birgə əməliyyatlar həyata keçiriləcək. Bu tədbirlər zamanı biz indiyə qədər də mütəmadi olaraq xəbərdarlıq edirdik aidiyyat üzrə qeyri-qanuni daşımaları icra edən daşıyıcılara, sürücülərə. Amma artıq bu çox ciddi şəkildə icra olunacaq. Çünki bu xəbərdarlığa, bu tövsiyələrə demək olar ki, məhəl qoyulmadı. Qeyri-qanuni daşımalar çox ciddi problem yaradır. Xüsusilə bilirsiniz ki, Bakı Beynəlxalq Avtovağzal kompleksinin ətrafında həddindən artıq kompakt şəkildə belə deyək də yığılıb oradan sərnişin daşıyırlar. Şamaxınka deyilən ərazidən, 3-cü mikrorayon dairəsi ərazisindən, Lökbatan dairəsindən onlar müxtəlif istiqamətlərə, regionlara avtobusla sərnişin daşıyırlar, mikroavtobuslarla və burada ən böyük problemlərdən biri qiymət artımıdır. Qeyri-qanuni daşımalara ödənilən məbləğlər büdcəyə daxil olmur. Bunlar işbazların cibinə gedir. Qeyri-qanuni daşımalar vergidən yayınmadı, qeyri-qanuni daşımalar rəsmi qanuni sahibkarın haqqına girməkdir. Onlar da haqlı olaraq iradlarını bildirirlər, çünki onlar dövlətə vergi ödəyirlər. ...38 ildir sərnişin daşıma ilə məşğulam. Mən həm sürücüyəm, həm sahibkarım. Mənim 5 avtobusum var. Bugünkü gün 5 avtobusdan 1 avtobusu mən yola çıxarda bilmirəm, işə gedə bilmirəm. Elə gündəlik bəlkə avtovağzalın büdcəsinə milyonlarla manat ziyan vurdu. Hər bilet satışından biz vergi ödəyirik. Aylıq 1200 manat mən vergi verirəm dövlətə, ancaq işləyə bilmirəm. Qeyri-qanunsuz sərnişin daşıma ilə məşğul olanlar bizə imkan vermirlər işləməyə. Metronun qabağından olaraq tuturlar, elə mindirirlər maşına, qiymət artımı ilə aparırlar deyək, imkan vermirlər ki, avtovağzala yaxın gəlsin. Qarşısında alan yoxdur. Sürücülər istirahət və iş rejimi adında anlayış tanımırlar. Avtovağzaldan daha baha qiymətə hərəkət edirlər. Avtovağzalların ətrafını onlar zəbt ediblər. Və bu qanunsuz sərnişin daşıma nəticəsində qanuni fəaliyyət göstərənlər işsiz qalır, çətinlik çəkirlər. Təşəbbüs ondan ibarətdir ki, onları heç kim demir işsiz qalsın. Onlar avtovağzal ərazisində qanuni fəaliyyət göstərsin. Qanuni fəaliyyət göstərmək o deməkdir ki, bu adam gün ərzində yuxuluya-yuxuluya, yorğun halda, xəstə halda 2-3 reis eləməyəcək. Dispetçer nəzarəti olacaq, qanuni biletlə hərəkət edəcək, dövlətə vergi verəcək və onun istirahət iş rejimi, avtomobilinin texniki vəziyyəti nəzarətdə saxlanılacaq. Bu o deməkdir ki, insanlarımızın həyatı təhlükəsiz olacaq.